Maşallah olsun. Ev deyil, saraydır əziz dostlar. İndi təqdim edəcəyim ev 10 sotdan çox torpaq sahəsində 2 mərtəbə plus mansard tam əşyalı şəkildə satılır. Həmkarlarımız sağ olsun gəliblər. Lənət olsun bu həmkara. Ha bu neydi abi? Bax belə bir besetkası, qarajı, evin arxa tərəfində də yenə yeri var. Bax belə bir söhbətgah. Əziz dostlarım, 7 otaqdan ibarətdir. Tam əşyalı satılır. Ünvanımız Ramanı Saxoz. Orta monolit betondur. Kəməri, beton, hər bir şey var, şəxsi tikilidir. Videonun inşallah üstünə qiymətini yazacağam. Bax belə. Orada bir dənə ledin bətbəx, arxada yeri. Çox gəzmirəm ki, videomuz uzanmasın. Keçid eləyim evimizlə tanış eləyim inşallah. 20 ilin tikilisidir və 20 ilin remontudur əziz dostlarım. Evdə də nə görürsüz, hər bir şey qalır. Hər mərtəbədə hamam sanuzeli var. Belə bir qonaq otağımız, bax barı burada. Burada belə bir çamaşırxana eləyiblər, mətbəx hissədir. Ola bilər ki, nələrsə göstərə bilməyim, yadımdan çıxar və yaxud da imkan olmaz göstərməyə. İnşallah gələndə gözlə görərsiz. Ortalar 40 santıdandır. 20 ilin dediyim kimi tikilisidir, remontudur, maşallah olsun. Yəni ola bilər hardasa nəsə qopar, atar, normaldır. Stilistimiz kombidir. Bura ikinci mərtəbədir. İkinci mərtəbədən mətbəx hissədir. Sonra burada bir otaqdır. Apsi. Burada bir yataq otağı da maşallah olsun evi gəz gəz qurtarmır. Burada bir yataq otağıdır. Hündür yardısa 3 metrdən çoxdur. Burada sanitar qoşağımızdır. Keçid eləyirəm bir dənə də sizə mansarı göstərim. Ətrafımızı göstərim. Raman Saxozda mansardan balkona çıxış var. Oradan şey sosial binalar da görünür. Yəni sosial binalara yaxın bir yerdir. Qalxdıq. Qız qalsın elə pilləkən qalxsan maşallah. Bax belə bir diri mansar. Allah hamıya xeyir iş qismətlər, xeyir işlərdə stol aça bilərsiniz. Bax belə çıxdın balkona. Bax burada sosial binalar. Qiymət də inşallah videonun üstünə yazacağam. Sağ olun, var olun. Gələn çəkilişlərdə görüşənədək.